Fərqindəlik layihəsi çərçivəsində erkən müayinə can qurtarır aksiyamız bu gün Mingəçevir şəhərində reallaşdı. Erkən müayinə can qurtarır layihəsinə elanda rast gəldim. Röya həkimin qəbulunda oldum. Çox diqqətlə həm dinlədi, analizlərimə baxdı və eyni zamanda sonra da düzgün də müayinə və müalicə etdi. Bundan gözəl layihə nə ola bilər? Biz istərdik ki, bu layihələr tez-tez olsun. Diabet adlı içimizdə olan xəstəlik deyil də, bəlkə də bir həyat tərzi olan halı qurtarmaq üçün onlara dəstək olmağa çalışırıq. Medipar Klinik Xəstəxana olaraq Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi, Paja Holding, All Medical ilə əməkdaşlıq çərçivəsində fərqindəlik layihəsinə təşkilatçılıq etdik. Məqsədimiz şərtləri olmasa belə insanlarımızı erkən müayinəyə cəlb etmək idi. Ümid edirik mesajımız çatmışdır. Erkən müayinə həyat qurtarır.